Ermənistandan Ağdam rayonu üzrə 97 min tank və piyada lehinə minanı özündə əks etdirən xəritələrin alınması 10 minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatını və sağlamlığını təhlükədən xilas edəcək. Ekspertlər bunu Prezident İlham Əliyevin rəhbərliyi ilə əldə edilən diplomatik uğur kimi qiymətləndirirlər. Əlbəttə ki, burada çox böyük diplomatik uğur var və bunun nəticəsi olaraq da bildiyimiz kimi ölkə prezidenti may ayının 28-də eyni zamanda Ağdam rayonuna səfər etmişdir və burada Ağdamın baş planının da təsdiq edilmişdir və Ağdamın yenidən qurulması və bərpası işlərinə artıq start verildi və bu proses indi daha sürətlənəcək, çünki artıq daha çox maliyyə vəsaiti xərclənməyəcəkdir, daha çox vaxt itkisi olmayacaqdır və bu minaların xəritəsi əldə edildikdən sonra Ağdamın yenidən qurulması və bərpası daha sürətləndirəcəkdir və bununla yanaşı da ən başlıcası bildiyimiz kimi vətən müharibəsindən sonra 7 aydan biraz az müddət keçməsinə baxmayaraq həmin ərazilərdə 100-ə yaxın Azərbaycanın mülki şəxsi və yaxud hərbiçilərimiz mina xəsarəti almışdılar və bunlardan 27 nəfəri artıq öz həyatını itirmişdir və daha sürətli və bu insanların tələfatının qarşısını alacaqdır. Digər bir tərəfdən də Ağdamın yenidən qurulması və bərpası işi daha tez sürətlənəcək və bununla da öz ata-baba doğma yurtlarından 30 il müddətində Ermənistan-Azərbaycan torpaqlarını işğala məruz qoyduqları zaman didərgin düşmüş soydaşlarımız daha tez öz doğma ata-baba yurtlarına qayıdacaqlar. Xatırladaq ki, əldə edilmiş razılığa əsasən iyunun 12-sində Ermənistanın mina xəritələrini Azərbaycan tərəfinə təqdim etməsi müqabilində saxlanılan 15 erməni Azərbaycan-Gürcüstan sərhədində Gürcüstan nümayəndələrinin iştirakı ilə Ermənistana təhvil verilib.